Rövşən müəllim, prezidentin bu addımını tam yeni iqtisadi başlanğıc hesab eləmək olarmı? Yəni, ən sadə dildə desək, müşahidə şurasının məqsədi nədən ibarətdir? Çox sağ olun, Şahin müəllim. Əslində bu yeni iqtisadi başlanğıc mən deməzdim. Bu, cənab prezidentin uzaq görən davamlı iqtisadi islahatlar siyasətinin yeni bir mərhələsidir. Bildiyiniz kimi, islahatlar bir gündə aparılan tədbirlər deyil. Bunlar mütəmadi olaraq baxılır, siyasət tədbirlərində düzəlişlər edilir və ona uyğun olaraq həmin dövrün tələblərinə və çağrışlarına uyğun qərarlar qəbul edilir. Və möhtərəm cənab prezidentin həyata keçirdiyi siyasət, uzaq görən siyasət sırf Azərbaycanın rəqabət qabiliyyətli, güclü iqtisadiyyata malik olmasına yönəlmişdir. Və əlbəttə tarix boyunca bu yeni çağırışlar, dünya iqtisadiyyatında baş verən dəyişikliklər nəzərə alınmaqla buna dəyişikliklər olur, növbəti addımlar müəyyənləşir, islahatların yeni mərhələləri başlayır. Hazırda qeyd etdiyiniz müşahidə şurası, bu həm Azərbaycan İnvestisiya Holdinginin müşahidə şurası, eyni zamanda aparıcı dövlət müəssisələrində müşahidə şurasının yaradılması ilə bağlıdır. Burada da ilk öncə dövlət neft şirkətinin müşahidə şurası ilə bağlı məsələdir. Qeyd etmək istəyirəm ki, ümumiyyətlə dövlət neft şirkəti uzun tarixi inkişaf yolu keçmişdir və bizim ölkəmizin iqtisadi tərəqqisində böyük, mühüm rola malikdir. Xüsusilə də Ulu Öndər tərəfindən 1994-cü ildə göstərilmiş qətiyyət sayəsində imzaladığımız əsri müqaviləsi həm Azərbaycanın neft-qaz sənayesinin, həm də dövlət neft şirkətinin yeni inkişaf mərhələsinə qədəm qoyması ilə nəticələndi. Bundan sonra Azərbaycana xarici investisiyalar, yeni texnologiyalar gətirildi, Azərbaycan inkişaf etdi, dövlət neft şirkəti inkişaf etdi və hazırda bizim gördüyümüz dövlət neft şirkəti artıq 8-dən çox xarici ölkədə aktivləri olan beynəlxalq transmilli şirkətdir. Bu artıq sırf qazı hasil edib, nəql edib və emal edən bir müəssisə deyil, bu dünyadakı böyük neft-qaz korporasiyalarına uyğun bir müəssisədir. Və belə bir müəssisənin formalaşması onun idarə etməsində, korporativ yanaşmada da dəyişiklikləri tələb edir. Yəni, artıq elə bir mərhələyə soxar dövlət neft şirkəti çatıb ki, onun idarə etməsində də müvafiq düzəlişlərin edilməsi zamanı gəlmişdir. Və müşahidə şurasının yaradılması da sırf dövlət neft şirkətinin daha rəqabət qabiliyyətli olması, beynəlxalq aləmdə daha rəqabət qabiliyyətli olması, oradakı əməliyyatların səmrəliyinin artırılması və maliyyə dayanıqlığının və şəffaflığının təmin edilməsinə yönəlmiş bir addımdır. Eyni zamanda burada biz tək dövlət neft şirkətindən yox, hazırda Azərbaycan İnvestisiya Holdinginin idarə etməsindən verilmiş digər dövlət müəssisələrində də eyni yanaşma təmin olunacaq. Bu yanaşmanın da əsas məqsədi odur ki, bunlar hamısı dövlət müəssisəsidir. Deməli, bunların sahibi dövlətdir. Deməli, bu müəssisələri idarə edənlər, idarə ediciləri dövlətin marallarını orada təmsil edən müşahidə şuralarına illik fəaliyyət planları, illik nəticələri, maliyyə hesabatlarını açıq şəkildə bildirirlər və kollektiv müzakirələr nəticəsində həmin müəssisələrin qısa, orta və uzun müddətli inkişaf prioritetləri, hədəfləri müəyyən edilir. Deməli, Rövşən müəllim, belə çıxır ki, söhbət dövlət neft şirkətinin ləğv olunmasından, ixtisara salınmasından getmiş və nəticə etibarilə biz daha uğurlu idarə etmə mexanizmi əldə edəcəyik. Düz başa düşürəm? Tamamilə doğrudur. Yəni, dövlət neft şirkətinin nə ləğv edilməsi, nə transformasiyası, nə özəlləşdirilməsi bu məsələ heç bir gündəmdə deyil. Bunlar nəzərdə tutulmur. Məqsəd dövlət neft şirkətinin daha güclü, daha rəqabət qabiliyyətli, xüsusilə beynəlxalq aləmdə rəqabət qabiliyyəti etməkdir. Və bütün bu dəyişikliklər də sırf onun tarixi təkamül yolundan və həmin təkamülün doğurduğu çağırışlardan və ehtiyaclardan, yaranan zərurətlərdən irəli gələndir. Və müşahidə şurasının formalaşması da məhz artıq dövlət neft şirkətinin digər iri aparıcı neft-qaz şirkətləri ilə bərabər eyni səviyyədə korporativ struktura malik olması, beynəlxalq aləmdə rəqabət qabiliyyəti olmasına yönəlmişdir. Sirr deyil ki, bütün neft-qaz şirkətləri hazırda özlərini yenidən kəşf edirlər və özlərini daha çox enerji şirkətləri kimi qələmə verməyə başlayırlar. Bu, onların inkişaf strategiyalarında öz əksini tapır. Çünki uzun müddətdə alternativ enerji və digər enerji mənbələrindən istifadənin artması həmin şirkətlərin də həmin dövrə indidən uyğunlaşmağa başlamasına zərurət yaradır. Və dövlət neft şirkətində aparılan bu struktur islahatlar, yəni korporativ idarə etmə baxımından aparılan islahatlar, dövlət neft şirkətində də uzun müddətli rəqabət qabiliyyətinin təmin edilməsinə yönəlmiş addımlardır. Dünyada neftə və qaza xüsusi münasibət var. Xüsusilə sonuncu dəfə Davos İqtisadi Forumunun kuluarlarında gedən müzakirələr zamanı mənim yadıma hətta o da düşür ki,
Greta ile Trump arasında çok maraqlı bir debat da baş vermişdi. Greta deyirdi ki, uşaq, mən gələcəyəm, Trump, siz qocasız, siz neftlə, qazla gedəcəksiniz, biz isə alternativ enerji mənbələri, bərpa olan enerji mənbələri ilə gələcəyik. Bu baxımdan dövlət neft şirkətinin məruz qaldığı dəyişikliklər yeni dövrün tələbləri ilə bağlıdırmı? Yəni, həm də bu məsələlər, bu tendensiyalar nəzərə alınır, deyə bilərikmi? Əlbəttə, bunun da bir rolu vardır. Əsas məqsəd, dediyim kimi, səmərəliyin artırılması, daha rəqabət qabiliyyətli olmasının təmin edilməsidir. Və bu, dediyiləmiz, həm səmərəliyin artması, həm rəqabət qabiliyyətli olmaq dünyada baş verən, xüsusilə də neft-qaz, karbohidrogenlə bazarında baş verən dəyişikliklərə qısa müddətdə çevik şəkildə adaptasiyaya hazır olacaq bir şirkətin formalaşmasını zərur edir. Bu baxımdan korporativ idarə etmə standartlarının tətbiqi dövlət neft şirkətində baş verən dəyişikliklərə daha çevik adaptasiya etməsi və uzun müddət, necə ki, indiyə qədər Azərbaycanın iqtisadiyyatında əsas şirkətlərdən biri olmuşdur və bizim iqtisadi sosial tərəqqimizə mühüm rola malik olmuşdur, gələcək illərdə də eyni töhfəni verməkdə davam etməsidir. Bu da həmin şirkətin biznes proseslərini, biznes yanaşmalarını, ümumiyyətlə bu sahədə baş verən proseslərə uyğunlaşaraq yeni çağırışlara cavab verən innovativ, rəqəmsal texnologiyalara əsaslanan, eyni zamanda şirkətin məhsullarının keyfiyyətinin artmasına, onların maya dəyərinin azalmasına, bununla da rəqabət qabiliyyətli, komersiya cəhətdən rentabilli bir şirkət kimi daha da genişlənməsinə töhfə verməlidir. Sukara Müşahidə Şurasının sədri bildirmişdi ki, Şura qurumun idarə heyəti ilə əməkdaşlıq müstəvisində fəaliyyət göstərəcək. Amma Sokarın sonuncu hesabatına baxsaq, orada belə bir qurum yoxdur axı. Ümumiyyətlə, korporativ standartlara uyğun olaraq müəssisələrdə olur ümumi yığıncaq. Ümumi yığıncaq təsisçinin funksiyalarını icra edir və səhmdarın, əsas səhmdar rolunu oynayır. Ondan sonra gəlir müşahidə şurası, buna eyni zamanda direktorlar şurası deyir və ondan sonra gəlir idarə heyəti. İdarə heyəti Sokarın prezidenti, vitse prezidentləri bununla birlikdə idarə heyətidir. Yəni, idarə heyəti dedikdə sırf həmin müəssisənin gündəlik idarə etməsini həyata keçirən, onlar qarşısına qoyulan hədəflərə çatmaq üçün qərarları verən, müəssisənin fəaliyyəti ilə bağlı olaraq gündəlik nəzarəti həyata keçirən idarə edici, ali idarə edici şəxslər nəzərdə tutulur. Yəni, burada dediyimiz kimi, Sokarın hazırdakı prezidenti, vitse prezidenti, bunlar birlikdə Sokarın idarə heyətini təşkil edir. Yəni, sualdan mən belə başa düşürüm, yəni heç bir dəyişiklik nəzərdə tutulmur. Olacaq ümumi yığıncaq, olacaq müşahidə şurası, müşahidə şurası cənab prezidentin fərmanı ilə təsdiq edilib və olacaq idarə heyəti. Və müşahidə şurası idarə heyəti ilə birlikdə məsləhətləşərək, birlikdə müzakirə apararaq şirkətin daha da inkişaf etməsi istiqamətində fəaliyyət göstərəcəklər. Doğru başa düşdümsə, dövlət neft şirkətinin rəhbərliyi öz fəaliyyətini davam elətdirir. Sadəcə olaraq, müşahidə şurası qarşısında hesabat xarakterli. Tam doğrudur. Yəni, müşahidə şurasının əsas məqsədi də ondan ibarətdir ki, şirkət tərəfindən orta uzun müddətli inkişaf strategiyalarının baxılaraq təsdiq edilməsi, şirkətin gəlir və xərclər simetrasının, yəni büdcəsinin təsdiq edilməsi. Sadə dillə desək, artıq Sokar tərəfindən icra olunmalı olan yeni investisiya layihələri, yeni inkişaf layihələri müşahidə şurasına çıxarılır. Müşahidə şurasında bunlar geniş ətraflı müzakirə aparılır və bunlar arasında komissiya cəhətdən rentabilli, ölkənin milli maraqlarına uyğun olan layihələr seçilir və onların icrası maliyyələşdirilir. Müşahidə şurasının və idarə heyəti arasında münasibətlər ondan ibarətdir ki, bu bir növ idarə heyətinin verdiyi qərarların bir daha sınaqdan keçməsi və həmin qərarların düzgünlüyünün əslandırılmasının gücləndirilməsinə xidmət edir. Yəni idarə heyəti artıq öz baxışlarını, layihə seçimlərini formalaşdırır və onları müşahidə şurasında öz baxışlarını müdafiə edir. Və müşahidə şurasında sizə baxsanız ki, yəni müxtəlif qurumların nümayəndələrinin olmağı həmin layihələri müxtəlif aspektlərdən nəzərdən keçirilməsi, müxtəlif aspektlərdən təhlil edilməsini təmin edir ki, bu da qəbul edilən qərarların düzgünlüyünü, qəbul edilən qərarların uzun müddətdə nəzərdə tutulan hədəfləri aparacağına daha çox garantiya verməsinə, zəmanət verməsinə xidmət etmiş olur. Əslində, bu vəziyyətin yaranmasının tarixçəsində biz sizi nə yaxşı xatırlayırıq da, prezidentin keçirdiyi məşhur müşavirədə bir sıra dövlət qurumları, o cümlədən dövlət neft şirkətinə iradlar bildirilmişdir. Tətbiq olunacaq bu mexanizmdən, bu modeldən sonra nə gözləyirsiniz? Yatırılan birinci investisiyalar
səmərə gətirəcək. Bir daha qeyd etdim ki, Müşahidə Şurası, Ümumiyyət Azərbaycan İnvestisiya Holdingi dövlət müəssisələri ilə münasibətdə dövlətin səhmdar kimi maraqlarının qorunmasını təmin edir. Səhmdarın da marağı nədir? Gəlir əldə etmək. Eyni zamanda bu dövlət müəssisələri olduğuna görə burada dövlətin ümumi iqtisadi maraqlarının və strateji maraqlarının təmin olunması da zərurəti yaranır. İndiyə qədər bu müəssisələrdə, Müşahidə Şurası olmayan müəssisələrdə bir növ maraqlar toquşması yaranırdı. Amma indi Müşahidə Şurası yaradılmaqla dövlət həm siyasət verici, tənzimləyici funksiyaları ilə müəssisə idarə edən komersiya funksiyalarını bir növ ayırmış olur. Müəssisə idarə heyətimiz, yəni SOCAR timsalında dediyiniz prezident, vitse-prezidentlər, bunlar onun komersiya müəssisəsi kimi idarə edilməsinə cavabdeh olan şəxslərdir. Artıq müəyyən investisiya qərarlarında, şirkətin uzunmüddətli inkişaf strategiyasında, Azərbaycan Respublikasının dövlət maraqlarının, milli maraqlarının, iqtisadi maraqlarının qorunması ilə bağlı hansı aspektlər nəzərə alınmalıdır? Bunlar Ümumi Yığınca və Müşahidə Şurası tərəfindən təqdim olunacaq həmin danışıqlarda, müzakirələrdə. SOCAR-ın dövlət şirkəti statusundan nəzarət paketi dövlətdə olan səhmdar cəmiyyətə çevrilmə ehtimalı nə dərəcədə realdır? Bununla bağlı olaraq SOCAR-ın hər hansı qismən özəlləşdirilməsi məsələsi gündəmdə deyil, nəzərdə tutulmur. Eyni zamanda Azərbaycan İnvestisiya Holdingini idarə etməsi verilən digər dövlət müəssisələri müəyyən müddətdən sonra bəziləri qismən yaxud tam özəlləşdirilməsi mümkündür. Və bununla bağlı olaraq yəni ətraflı təhlillər aparılmalıdır, ətraflı araşdırmalar aparılmalıdır. Bunun da əsas məqsədi nədir? Birincisi, bu müəssisələri maliyyə cəhətdən daha da güclü olduqdan sonra, bunlarda korporativ idarə etmə, maliyyə şəffaflığı yaradıldıqdan sonra hər hansı bir dövlət müəssisəsinin özəlləşdirilməsinin maraqlı olan investorla danışıqlarda dövlətin maraqlarını daha yaxşı müdafiə etmək mümkün olacaq. Çünki artıq bəlli, şəffaf olan biznesdən söhbət gedəcək və burada dövlət daha çox əlavə dəyər əldə edə bilər bu qismən yaxud tam özəlləşdirmədən. İkinci məsələ ondan ibarətdir ki, bu qərara verilərkən tam ətraflı araşdırmalıdır ki, bu dövlət tərəfindən idarə edici olduqda, dövlət idarə etdiyi də, yaxud dövlət mülkiyyətində olduqda və özəl mülkiyyətdə olduqda bunun Azərbaycan üçün üstünlükləri və çatışmazlıqları nədir? Və burada yenə də ola bilər ki, elə bir dövlət müəssisəsi, sosial onun qarşısına qoyulan öhdəliklər və dövlətin maraqları onun dövlət mülkiyyətində qalmasını zərur etsin. Lakin bu zərurət varsa da belə, bu əsaslandırılmalıdır ki, nəyə görə bu dövlət müəssisəsi tam dövlət mülkiyyətində qalmalıdır. Bütün bunlar isə ətraflı təhlillərin araşdırmanın aparılmasından irəli gələn bir qərarlar olacaq. SOCAR və dövlətə məxsus daha 21 şirkət və cəmiyyət Azərbaycan İnvestisiya Holdingin idarəçiliyinə verilib. Biz digərlərinin də idarəçilik və maliyyə fəaliyyətinin optimallaşdırılması yönündə hansı addımları yəqin ki, müşahidə edəcək? Bu nə vaxt baş verəcək? Addım və addım bu xəbərlər görünəcək. Söhbət nədən gedir? Azərbaycan İnvestisiya Holdingi özü də yeni yaranmış bir təsisatdır. Və bu yeni yaranmış təsisat birdən-birə bütün müəssisələrin eyni vaxtda idarə etməyə verməsi onun səmrəliyini müsbət təsir etməyəcəkdir. Bundan görə qəbul etmiş qərara görə dövlət müəssisələri hissə-hissə Azərbaycan İnvestisiya Holdingi idarə etməsinə verilir. Bu, həm Azərbaycan İnvestisiya Holdingi həmin müəssisələrlə səmrəli dialoqun qurulması, eyni zamanda həmin müəssisələrlə inkişafı ilə bağlı olaraq baxışların formalaşdırılmasına imkan verir. Və bu müəssisələr artıq bilirsiniz ki, 4 müəssisə idarə etməyə təqdim olunmuşdur. Bu, Dövlət Neft Şirkəti, Bakı Beynəlxalq Dəniz Limanı, Xəzər Dəniz Gəmiçiliyi və Azərqol müəssisəsidir. Cənab Prezidentin fərmanında digər müəssisələr bu yaxınlarda da Bakubasda idarə etməyə verildi. Və onlarla bağlı hissə-hissə qərarlar qəbul edildikcə Azərbaycan İnvestisiya Holdingi idarə etməsinə veriləcək. Və Azərbaycan İnvestisiya Holdinginin bütün müəssisələrə yanaşması vahid olacaq. Yəni, hamısında vahid korporativ prinsiplərdən çıxış edəcək. Hamısında düzgün korporativ idarə etmə strukturu, yəni idarə heyəti, müşahidə şurası, ümumi qıncağın funksiyaları arasında dəqiq, şəffaf bölgü aparılacaq. Hər bir idarə etmə qurumu öz funksiyalarının, öz öhdəliklərinin nədən ibarət olduğunu başa düşəcək. Yəni, biz müşahidə şurasının danışdığıda bu yalnız hər hansı bir qərarlar verən bir qurum deyil. Eyni zamanda dövlət qarşısında öhdəlik daşıyan bir qurumdur. Çünki dövlətin maraqlarının qorunması bilavəsitə Müşahidə Şurasında verilən qərarların asılı olduğuna görə Müşahidə Şurasının özləri həmin qərar verilməklə yanaşı öz öhdəliklərini də anlayır və bu öhdəliklərin irəli gələrək
dövləti marallarının ən yüksək səviyyədə, ən düzgün şəkildə mühafizə edilməsi istiqamətində fəaliyyət göstərirlər. Prezidentin iqtisadi kursu ilk növbədə sahibkarlığın inkişafını yeni, daha etibarlı və daha keyfiyyətli mərhələyə daşımaqdır. Yəni bütün bu dəyişikliklər sahibkarlığın inkişafına nə dərəcədə təsir göstərəcək? Çox gözəl sualdır Mirşah müəllim. Dövlət müəssisələri iri, eyni zamanda tenderlər və sifarişlər verən müəssisələrdir. Və bu dövlət müəssisələrinin satılma siyasətində və satılma prosedurlarında da müvafiq təkmilləşmələr aparılacaq. Bunun sayəsində özəl sektora, xüsusilə də kiçik orta sahibkarlara iri müəssisələrin sifarişlərinin qarşılanmasında, yəni onların keçirdiyi satın almalarda daha fəal, daha səmərəli şəkildə iştirak etməsinə imkanların yaradılması nəzərdə tutulur. Satılma prosedurlarının təkmilləşdirilməsi özəl sektor üçün bir növ yeni sifarişlər mənbəyi olacaq. Yeni sifarişlər mənbəyi yeni iş yerləridir, həmin müəssisələrin daha da böyüməsi, artması şərait yaradan bir amildir. Bununla yanaşı dövlət müəssisələrində satılma prosedurlarında əlbəttə ki, müvafiq keyfiyyət standartları olacaq. Və həmin keyfiyyət standartlarını bəlli olduqdan sonra artıq kiçik orta sahibkarlıq subyektləri və özəl sektor ümumilikdə həmin keyfiyyətdə məhsulları istehsal etməyə başladıqda bu onların ümumi rəqabət qabiliyyətini də artıracaq. Yəni artıq bunlar genişlənir, böyüyür, yüksək keyfiyyətli məhsulları istehsal edir. Əgər sənin yüksək keyfiyyətli məhsulun varsa, dövlət sifarişlərindən başqa artıq xarici bazalarda çıxmaq rahat olur. Çünki xarici bazalarda rəqabət mühitində keyfiyyət və qiymət amili əsas qərar verilənlərində əsas nəzərdə tutulan parametrlərdir. Və Azərbaycanda da dövlətin dəstəyi nəticəsində özəl sektor inkişaf edir. Azərbaycanda əlverişli biznes mühiti yaradılmışdır. Xarici investorlar Azərbaycana məmnuniyyətlə gəlir, burada fəaliyyət göstərir. Eyni zamanda bizim kiçik orta sahibkarlıq sektoru da davamlı olaraq inkişaf edir. Mən nəyə görə davamlı olaraq kiçik orta sahibkarlığı deyirəm? Çünki biz özəl sektorda danışanda iri şirkətlə yanaşı kiçik orta sahibkarları da unutmamalıyıq. Və bizim ümumiyyətlə baxışımız, cənab prezidentin də özəl sektorun dəstəklənməsinə yönəlmiş siyasətində kiçik orta sahibkarlığa xüsusi önəm verilir. Və dövlət müəssisələrində sifarişlərinin özəl sektor və kiçik orta sahibkarlar daha çox cəlb etməsi onların inkişafına bir mənalı olaraq müsbət töhfə verəcəkdir. Eyni zamanda siz anti-insar məsələsinə toxundunuz. Biz Azərbaycanda əlbəttə ki, sahibkarlıq mühitinin daimi təkmilləşdirilməsi istiqamətində işlər görürük və bunun da əsas belə deyək, ana xətlərindən biri rəqabət mühitinin formalaşdırılmasıdır. Ədalətli rəqabət mühitinin formalaşdırılmasıdır. Və ədalətli rəqabət mühitinin formalaşdırıldığında sahibkar, özəl sektor sahibkarlar daha düzgün, şəffaf şəkildə rəqabət aparırlar və həm də özləri də inkişaf edirlər. Və bizim anti-insar xidməti bununla bağlı olaraq fəaliyyət göstərir. Həm rəqabət pozuntuları olduqda qanuna müvafiq şəkildə tədbirlər görür. Əgər orada hər hansı bir cinayət tərkibi varsa bu əməllərdə onunla bağlı hüquq mühafizə orqanlarına müvafiq müraciətlər olunur, sənədlər təqdim edilir. Eyni zamanda bilirsiniz ki, dövlət satılmaları sahəsində İqtisadiyyat Nazirliyi Sosial İnnovasiyalar Dövlət Agentliyi ilə birlikdə elektron platforma yaratmışdır. Həmin elektron platforma vasitəsilə də sahibkarlar satılmalarda iştirak edirlər. Əlbəttə, istənilən yenilik mütəmadi olaraq təkmilləşdirmələri tələb edir. Bu istiqamətdə də İqtisadiyyat Nazirliyi dediyim alətlərin daimi olaraq təkmilləşdirilməsini əsas hədəflərindən biri qoymuş, hədəflərindən biri kimi öz qarşısına qoymuşdur. Bu elektron platformadan danışırıqsa biz onda onlayn kredit platformasından da danışaq da. Bu nə dərəcədə asanlaşdırır, nə dərəcədə effektivləşdirir bu sahədəki işi? Elektron kredit platforması vasitəsilə sahibkarlar onlayn formatda kredit üçün müraciət edirlər və həmin kredit müraciəti daxil olduqdan sonra bu eyni zamanda onların 3 bank arasında seçim etmək imkanı da yaradır və həmin müraciət həm sahibkar inkişaf fondu, həm də banklar, müvəkkil banklar tərəfindən eyni vaxtda baxılır. Və bütün qərarlar orada artıq aydın, şəffaf şəkildə verilir. Sahibkar öz müraciətinin harada baxıldığını, qərarın nə olduğunu, müsbət qərardırsa artıq kreditin alınmasına bağlı növbəti addımı atır. Əgər qərar mənfidirsə, o başa düşür ki, hansı çatışmamazlığa görə bu qərar mənfi olmuşdur. Onu qısa müddətdə düzəldir və yenidən kredit üçün müraciət edir. Ümumiyyətlə, hazırda bu platforma pandemiya dövründə
zərər çəkmiş sahibkarlara dəstək mexanizmlərinin biri kimi irəli sürülmüşdür. Lakin bunun uğrunu və sahibkarlar tərəfindən müsbət qarşılanmasını nəzərə alaraq, artıq bütün güzəştli kreditlərin müəyyən müddətdən sonra bu platforma vasitəsilə verilməsi istiqamətində işlər aparır. Ümumiyyətlə, biz elektron platformadan danışarkən rəqəmsallaşma bunun əsas əlamətidir. Rəqəmsallaşma isə biz hamımız qəbul edirik ki, orta və uzun müddətdə rəqabət qabiliyyəti olmaq istənilən ölkə öz rəqəmsal transformasiyasına başlamalıdır və dövlət xidmətləri də o cümlədən rəqəmsal platformada verilməlidir. Bu həm şəffaflığı artırır, həm səmrəliyi artırır, həm vaxt tələb olunan müddətlərin qısalmasına səbəb olur. Eyni zamanda hamının görə biləcəyi, hamının izləyə biləcəyi bir şəffaf platformada qərarlar qəbul edilir ki, bu da sonunda hər hansı bir xoşa gəlməz halların mövcudluğunu minimuma indirmiş olur. İstər elektron platforma, istər onlayn kredit platforma, ümumiyyətlə sizin dediklərinizdən belə başa düşdüm ki, insan təması olmadan münasibət artıq prioritetlər prioritetinə çevrilir. Bu baxımdan hesab eləmək olarmı ki, Davos standartları artıq Azərbaycan iqtisadiyyatının bütün onurğasını təşkil edir və ya Azərbaycan təfəkkür etibarilə Davosa köklənir. Bu Dünya İqtisadi Forumu bu istiqamətdə əsas təşəbbüskarlardan biridir, amma yeganəsi deyil. Çünki 4-cü sıra inqilabı ilə bağlı olaraq dünyanın bütün ölkələrində proseslər gedir və Azərbaycan da bu proseslərə tam qoşulmuşdur. Cənab Prezidentin bu yaxınlarda imzaladığı fərmanla Azərbaycanda 4-cü sənaye inqilabının təhlili və əlaqələndirilməsi, koordinasiyası publik hüquq şəxsi yaradılmışdır və əsas məqsəd Azərbaycanda yeni innovativ texnologiyaların Azərbaycanda rəqəmsal mühitin formalaşmasına dəstək verməkdir. Burada həm bu sahədə çalışan innovatorlarla, buna futuroloq deyilər, yəni gələcək texnologiyaları indidən görən şəxslərin cəlb edilməsi, eyni zamanda elm və təhsil sistemində olan insanlarla birlikdə fikir mübadilələrinin aparılması və bu fikir mübadiləsində irəli gələn təşəbbüslərin, siyasət tədbirlərinin, tənzimləyici tədbirlərin müəyyən edilməsi nəzərdə tutulur. Siz tam haqlı olaraq qeyd edirsiniz ki, bu standartları, yəni Davos standartları, alanlı standartları, yəni rəqəmsallaşmanı, innovasiyanı, 4-cü sənaye inqilabının alətlərini qəbul etməmək artıq belə bir seçim deyil, bu zərurətdir. Rəqəmsallaşmanı bir seçim kimi nəzərdən keçirə bilmərik. Bu bir zərurətdir, bunu biz etməliyik və bunu etmək üçün də biz Azərbaycanda bu sahədə olan mütəxəssislərdən, eyni zamanda gənc kadrlardan istifadə etməliyik və bu da əlbəttə ki, ölkənin uzun müddətdə rəqabət qabiliyyətli olmasına müsbət təsir edən bir faktordur və bunu danmaq olmaz. Bu 4-cü sənaye inqilabı, rəqəmsallaşma heç bir ölkənin istəyinə və ixtiyarına asılı olmayaraq baş verən qlobal bir prosesdir. Və bu prosesi düzgün anlamaq və bu prosesə qoşulmaq, bu prosesdə fəal olmaq üçün müvafiq adımların atılması nəzərdə tutulur. Və Cənab Prezidentin 2020-ci ildə Davosda imzaladığı bu müqavilədən sonra, anlaşmadan sonra Azərbaycanda 4-cü sənaye inqilabının mərkəzinin yaradılması Azərbaycanı Dünya İqtisadi Forumu ilə bu sahədə əməkdaşlıq edən çox az sayda nadir ölkələrdən birinə çevirmişdir. Yəni biz hamımız anlayırıq ki, Dünya İqtisadi Forumu və 4-cü sənaye inqilabı mərkəzi bu çox, belə deyək, öndə gələn aparıcı texnologiyalardan biz danışırıq və aparıcı qurumlardan danışırıq və Azərbaycanın həmin qurumla əməkdaşlıq etməsi, onun 4-cü sənaye inqilabı mərkəzlərinin birinin, afil edilmiş mərkəzinin Azərbaycanda yaradılması, ölkədə aparılan düzgün iqtisadi siyasət, ölkədə aparılan uğurlu iqtisadi inkişaf strategiyası və xarici investorlar üçün, ümumiyyətlə, innovasiyalar, rəqəmsallaşma üçün yaradılmış mümbüt şəraitin olmasını dəlalət edir. Rəşim əlim, gedən proseslər ölkədə iqtisadi, fiziki, maliyyə arxitekturasını tamam dəyişir. Biz bunun şahidiyik. Yığcamlaşmalar var, yuvarlaqlaşmalar var, ixtisarlar var, eyni zamanda ekstensiv dəyişikliklər var. Bütün bunlar üzərində. Məsələn, elə bu məntiqdən çıxış eləyərək belə bir sual vermək istəyirəm. Biz indi sənaye parklarını görürük və sənaye parklarından tələbləri görürük. Onların Azərbaycan təsərrüfatına, iqtisadi təsərrüfatına, sənaye təsərrüfatına gətirdiyi yenilikləri görürük. Amma soruşmaq istəyirəm, bu sənaye parkları nəyi əvəz eləyir? Nəyi dəyişir? Nə idi əvvəl və indi dönüb olur sənaye parkı?
Ümumiyyətlə, sənaye parkları və sənaye məhəllələri konsepsiyasının əsasında investorların, yəni sahibkarların rahat şəkildə gəldiyi və öz müəssisələrini qurduğu bir şəraitin yaradılmasıdır. Bildiyiniz kimi, sənaye parklarında dövlət tərəfindən özəl sektorun yaradacağı sahəyə qədər bütün infrastruktur təminatı təmin olunur. Yəni artıq investor onun qaz, elektrik, su təminatı ilə bağlı olaraq texniki şərtlərin alınması, onların çəkilməsi, onlarla məşğul olmur. Artıq dövlət onlara, ingilis dilində belə bir termin var, plug and play, yəni gəl qoşul. Dövlət onlara bütün infrastruktur təminatı olan sahəni verir. Investor öz vəsaiti hesabına orada istehsal müəssisəsini yaradır. Üstəgə sənaye parklarında və sənaye məhəllələrində müəyyən güzəştlərin də tətbiqi nəzərdə tutulur. Bu imkan verir ki, sahibkarlar güzəştli şərtlərlə, yəni gömrük rüsumu və əlavə dəyər vergisi olmadan aparıcı texnologiyaları Azərbaycana gətirə bilsin və eyni zamanda onların fəaliyyətinin müəyyən dövrü içində mənfəət vergisindən azad olmalar, əmlak vergisindən və torpaq vergisindən azad olmalar nəzərdə tutulur. Bu nə verir? Bu ona imkan verir ki, artıq sahibkarlar öz investisiya büdcəsi, yəni bilirik ki, hər bir müəssisənin, hər bir özəl sektorunun mən bir büdcəsi var, ondan artıq xərcləyə bilməz. Amma bu güzəştləri verdikdə həmin büdcə çərçivəsində daha qabaqcıl, daha innovativ texnologiyaların gətirilməsi imkanı yaranır. Bu isə öz növbəsində istehsal olunan məhsulların daha keyfiyyətli, daha rəqabət qabiliyyətli olmasını şərait yaradır ki, rəqabət qabiliyyətli, keyfiyyətli məhsul bu yalnız yerli bazar deyil, bu artıq regional və beynəlxalq, ümumiyyətlə beynəlxalq bazardan söhbət gedir. Və bununla da Azərbaycandakı özəl sektor, sənaye parklarında və sənaye məhəllədə yerləşməklə, bu güzəştlərdən faydalanmaqla Azərbaycan iqtisadiyyatına daha çox töhfə vermiş olur. Eyni zamanda özü də rəqabət qabiliyyəti, keyfiyyətli məhsulları həm yerli, həm də xarici bazarlara çıxarmaq imkanı əldə edir. Düşünürəm ki, işğaldan azad olunmuş ərazilərin də inzibati ərazi vahidi, böyük bir inzibati ərazi vahidi olaraq Azərbaycan xəritəsinə bərpa edilməsi yeni idarəçilik texnologiyası ilə daha əlverişli iqtisadi siyasi perspektiv açacaq qarşımızda. Müsahibəyə razılaşdığınız və kifayət qədər maraqlı məlumatlar verdiyinizə görə təşəkkür edirəm. Çox sağ olun, təşəkkür edirəm.